Prezident İlham Əliyev və xanım Mehriban Əliyeva Qubada Heydər Əliyev fondunun dəstəyi ilə yaradılan Soyqırımı Memorial Kompleksinin açılışında iştirak etdilər. Heydər Əliyev Mərkəzinin direktoru Amar Ələkbərov prezident İlham Əliyevə məlumat verdi ki, kompleksin məlumat mərkəzində kitabxana, arxiv və digər inzibati otaqlar yerləşir. Bütün bölmələrdə quraşdırılan xüsusi audio bələdçi vasitəsi ilə ingilis, rus və Azərbaycan dillərində ətraflı məlumat almaq olar. Dövlət başçısı bey xanımına Soyqırımı Memorial Kompleksinin 2-ci mərhələsi barədə də məlumat verildi. Sonra prezident İlham Əliyev Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva soyqırımı qurbanlarının xatirəsini yad etdilər. Şəhər başçısı və xanımı kompleksli muzeyindəki eksponatlarla tanış oldular. Burada 20-ci əsrin əvvəllərində Quba şəhərinin müxtəlif ərazilərinin görüntüləri, əhalinin həyat tərzi haqqında fotolar var. Xüsusi bölmədə Xalq Respublikasının yaranma tarixi ilə bağlı maraqlı fotolar yerləşdirilib. Kompleksdə quraşdırılan sensor ekrandakı xüsusi xəritədə Ermənlərin ötən əsrdə xalqımıza qarşı Respublikanın müxtəlif bölgələrində həyata keçirdiyi soyqırımları barədə bir-bir səviyyədə geniş məlumat verilir. Sonra dövlət başçısı iqtisadiyyatın nümayəndələri ilə görüşdü. Prezident İlham Əliyev ötən əsrlərin əvvəllərində ermənlərin Azərbaycan torpaqlarında törətdikləri vəhşiliklərin dünya iqtisadiyyatına çatdırılmasında Quba Memorial Kompleksinin əhəmiyyətini vurğuladı. Tarixin müxtəlif dövrlərində ermənlərin Azərbaycanlılara qarşı törətdikləri soyqırımlara hüquqi-siyasi qiymət verilməsində ümummillilikdir Heydər Əliyevin xidmətlərindən danışan dövlət başçısı, həm də bu tarixin alimlərimiz tərəfindən daha dərindən araşdırılması zərurətindən danışdı. Prezident İlham Əliyev qeyd etdi ki, Ermənistanın iqtisadi ideyası faşizm üzərində qurulub. Bu fakt özünü ötən əsrin 90-cı illərindən bir daha bir üzə verdi. Torpaqlarımızın bir hissəsi işğal olundu. Lakin biz istənilən yolla öz torpaqlarımızı azad edəcəyik deyən dövlət başçısı bunun nail olmaq üçün ölkəmizin sürətlə inkişaf etdiyini vurğuladı. Quba rayonu Ağsaqqalı İsa Şirinov, Quba dağ yohudlular icmasının rəhbəri Baris Simanduyev, Qusar rayonu sakini Qoxmaz Muradov tələbət ölkədə gedən inkişaf proseslərindən razılıqlarını ifadə etdilər. Sonra prezident İlham Əliyev və xanım Mehriban Əliyeva kompleksin ərazisində ağazladılar.